gedirsən. Elə gedirsən, barmaqlarımın ucundan axa-axa, gözlərimin içinə baxa-baxa, yavaş-yavaş, alışdıra-alışdıra, fikir eləməyim deyə ağlımı qarışdıra-qarışdıra gedirsən. Lövbərini sahilə atıb getmiş gəmi kimisən. Bilirəm dönməyəcəyini, gözləmirəm yolunu. Amma baxacam arxanca gözlərimin ağı qarasında əriyənə qədər. Saçlarımı vida əvəzi yerləyib, əllərimi üzünə sıxıb yola salırım səni. Heç getməsəydim, keşke. Gedişin günəşli günlərimə qara bulut kimi çökəcək. Ayları, illəri bölüşürdük. Göy qurşağım edin mənim. Gözlərim yağandan sonra görüşürdük. İndi gedirsən. Biraz daha uzaqlığınla boyanıram. Yaşıl yatıb, sarı oyanıram. Həyatımı baxış-baxış süsləyənim, illərimi naxış-naxış işləyənim, sənə demək istədiklərimi ürəyimdə qoyursan. Tətiyi çəkilmiş tüfəng kimi sənindir. Əllərimdən, saçlarımdan, gözlərimdən, baxışlarımdan gedirsin. Alacağın olsun həyat. Onsuz da bütün sevdiklərimi alacaqsan. Qoy əzizimi sevə-sevə yola salım. Əzizim, özünə yaxşı bax deyə bilməyəcəm. Əlvida deməyə də dilim gəlmir. Məni unutma. Məni unutma gəncliyim.